Çok sevinirim ki ben Tokyo'daki nəticəni de tekrarlayabildim. Hakikaten de bu mənim için çok büyük bir naliyyətdir ve ben buradan Azərbaycan Respublikası Prezidenti Canan İlham Əliyev ve Mehriban Xanım Əliyeva öz təşəkkürümü bildirirəm ki, idmançılara belə qayğı göstərir, biz öz vətənimizi təmsil edə bilirik və bu son deyil, inşallah daha çox nailiyyətlər olacaq. Bundan əvvəl Tokyo'da da qızıl və gümüş medal qazanmışdım. Çox sevinirəm ki, bu nəticəni təkrarlaya bildim.